Ölkəmizdə və Muxtar Respublikamızda davam edən islahatlar fonunda həyata keçirilən tədbirlər Babək rayonunun və onun kəndlərinin də simasını dəyişib və bu, sözün həqiqi mənasında inkişaf üçün baza təşkil edib. Bu il 40 yaşını qeyd edən Babək rayonu böyük inkişaf yolu keçib. Rayonun yubileyi həm də bu diyarda aparılan geniş quruculuq işləri ilə əlamətdardır. Bütün bunlar Babək rayonunun 40 illik yubileyinə verilən layiqli töhfədir. Rayon mərkəzi olan Babək qəsəbəsi, eləcə də Babək rayon inzibati ərazi bölgüsünə daxil olan kəndlərin hər biri, son illərdə öz simasını dəyişib, bütün sahələrdə uğur qazanılıb. Rayonun bütün yaşayış məntəqələrində, o cümlədən aşağı və yuxarı Buzqov kəndlərinin timsalında da bunu görə bilərik. Səfalı təbiəti, təmiz havası buranın önəmini daha da artırır. Əlverişli kommunal təminatlara malik olan yuxarı Buzqov kəndi həm də daimi işığı, fasiləsiz qazı ilə sakinlərə rahatlıq bəxş edir. Digər tərəfdən kəndin geniş və abad avtomobil yoluna malik olması onun rayon mərkəzi və Naxçıvan şəhəri ilə olan əlaqəsini daha da asanlaşdırır. Sərhəd və dağ kəndlərinin inkişafında müasir yol infrastrukturunun qurulması ən vacib məsələlərdən biridir. Elə buna görə də Muxtar Respublikada avtomobil yollarının yenidən qurulması kənddən şəhərə doğru aparılır. Yuxarı və aşağı Buzqov kənd avtomobil yolunun yenidən qurulması da bu tədbirlərin davamıdır. Bizim bu kəndimiz əvvəl çox bərbat halda idi. Bu yolları düzəldiblər, küçələrə asfalt salıblar. Hər həyata, həyatın girişinə kimi asfalt gedibdi. Qaldı ki, işıqlarımız yenidən işıq çəkilib, qazımız yenidən çəkilibdi. Gecə gündüz bax, bu işıq da, qaz da həmişə yanır. Həkim ambulatorası dikilib bizim istifadəmizə verilibdi. Bütün tibbi avadınlıqlarla təmin olunubdu. Əvvəlcə yəni biz əziyyət çəkirdik, heç bir şəraitimiz yox idi, çox insanlar əziyyət çəkirdi. Bu kəndin təmiz havası, insanlara sağlamlıq bəxş edən gözəl təbiəti, suyu, torpağı çox böyük dəyərləri özündə yaşadır. Buzqov bir qəhrəmanlıq rəmzidir. Tarixi düşmənlərimiz bədnam ermənilərin torpaqlarımıza təcavüzü nəticəsində bu kənd hücumlara məruz qalıb, lakin mərdliklə, qəhrəmanlıqla düşmənə mübarizə nümunəsi göstərib. İndi Naxçıvan Muxtar Respublikasının Ermənistanla həmsərhəd olan bütün Ucqardağ kəndlərində müasir şərait yaradılıb. Halbuki 1990-cı ildə bu kəndin sakinləri erməni təcavüzü ilə üz-üzə dayananda yalnız müdafiə haqqında düşünürdülər. Bugün isə dövlətimizin güclü iqtisadi siyasəti nəticəsində əhalinin yaşayış səviyyəsi xeyli artıb. Ermənistanın Naxçıvanla həmsərhəd olan kəndləri isə gündən günə tənəzzülə uğruyur. ilin mart ayında erməni işğalçıları aşağı Buzqov kəndinə hücum edərkən, kəndi top atəşinə tutarkən, biz aşağı Buzqov kəndində nə ordumuz yox idi, nə silahımız. İnsanlar bir yerə cəmləşərək ermənilərin qarşısına çıxmalı olduq. O zaman biz adi ov tüfəngi tapa bilmirdik ki, düşmənin qarşısına çıxaq. Bugün biz müasir silahlarla silahlanmış milli ordumuzun sayəsində rahat yaşayırıq, rahat işləyirik, qrup yaradırıq. Biz belə bir rahat şəraitdə yaşayırıqsa, bizi milli ordumuzun igid əsgərləri belə bir vəziyyətdə qoruyur, bizim demək yaşayışımıza təminat verirsə, biz də dövlətimizin bizim üçün qrup yaratdıqlarını qoruyub saxlayacağıq.
Elimiz, obamız bütün zamanlarda ilmə, təhsilə və yüksək mədəni keyfiyyətlərə sahib olub, onu milli və mənəvi dəyərlərin tərkib hissəsi kimi qoruyub saxlayıb. Bugün şəhər və rayon mərkəzləri ilə yanaşı, ən ucqar dağ kəndlərində belə müasir tələblərə cavab verən ümumtəhsil məktəbləri tikilərək müəllim və şagirdlərin istifadəsinə verilir. Məhz bu, həyata keçirilən tədbirlərin nəticəsidir ki, ali təhsil müəssisələrinə qəbul imtahanlarında yüksək nəticə göstərənlər sırasında ucqar dağ kəndlərində təhsil alan şagirdlər də çoxluq təşkil edir. Yuxarı və aşağı Buzqov kəndlərində tikilən müasir məktəblərdə təhsil alan şagirdlər də təhsil ocağının imkanlarından bəhrələnərək gələcəkdə yüksək nailiyyətlər əldə edəcəklər. Əvvəl bərbat haldaydı, istilik yox idi, tələbələr əziyyət çəkirdi, uşaqlarımız, müəllimlərimiz, həqiqətən palto da geyinib gedirdilər, bax, belə dururdular ki, üşüməsin. İndiki mühitdə çox sağ olsun. Bayrağımız olsun. Hər cür şəraitə malik olan müasir tipli məktəb binasının istifadəyə verilməsi tədrisin səviyyəsinin artmasına, yüksək nəticələrin əldə olunmasına, bilikli və vətənpərvər gənclərin yetişdirilməsinə əlverişli şərait yaradacaq. Artıq bizim heç bir bəhanələr qoymağa haqqımız yoxdur. Ona görə də çalışmaq, oxumaq, biliyə savada yiyələnmək ən zəruri vacib şərtlərdən biridir. Şagirdlər ayrı-ayrı məktəblərdə oxumağa gedirlər. Bizim bir neçə şagirdlərimiz artıq öz yeni məktəbimizə qayıtmışlar və bu məktəbin bütün avadanlıqlarını, şəraitini gördükdən sonra öz kəndlərində dərsi davam elətdirməyə çalışırlar. Yeni məktəbin istifadəyə verilməsinə ən çox sevinənlər də təbii ki, şagirdlərdir. Çünki onlar müasir, yaraşıqlı və hər cür şəraiti olan məktəbdə təhsil alırlar. Əvvəlcə bizim məktəbimizdə şərait yox idi. Qış olanda, havalar soyuyanda dərslərimizi keçə bilmirdik. Soyuq olduğu üçün şərait olmurdu. Amma indi məktəbimiz yaxşı düzəldilib. Orada biz bütün dərslərimizi yaxşı mənsəyə bilirik. Biologiya, kimya, fizika kabinələri yerləşdirilmişdir. Orada bütün avadanlıqlar var. Biz onlardan əyani istifadə edirik və dərsi daha yaxşı mənsəyirik. Əvvəl məktəbimiz biraz pis idi, amma indi çox gözəldir, çox xoşumuza gəlir. Belə şərait həm də gənc müəllimləri Buzqov kəndinə gəlib işləməyə həvəsləndirir. Onlar buradakı imkanlardan istifadə etməklə tədris prosesini müasir standartlara uyğun qura bilirlər. Aşağı Buzqov kənd orta məktəbi mənim ilk işimi fəaliyyət göstərdiyim məktəbdir və bu məktəbdə işləmək mənim üçün qürur verici bir hissdir. Çünki bura gəlməmişdən qabaq heç yəni bu qədər təsəvvür etməmişdim ki, gözəl şəraitli məktəbi olacaq. İstər kitabxanası olsun, istər elektron lövhələri və istər kompüterləri, yəni bütün şəraitinə görə bu qədər zəngin ola biləcəyini təsəvvür etməmişdim. Və bu, eyni zamanda bu gözəl şəraitin olması mənim öz ixtisasımı, yəni riyaziyyat müəllimliyimi yerinə yetirməyim daha asan olur. Çünki uşaqlara riyaziyyatı güclü səviyyədə çatdırmaq elektron lövhələrlə daha asan olur. Əhaliyə dövlət qayğısının ən yüksək göstəricilərindən biri də kənd və xidmət mərkəzlərinin inşa olunmasıdır. Görülən işlərin əsas məqsədi kənd zəhmətkeşlərinin, qədir bilən insanların daha məhsuldar fəaliyyətinə stimul verməkdir. Allah dövlətimizin bayrağını düzələsin. Bu kənd cəmaatı üçün belə gözəl xidmət mərkəzi kəndimizə tikdirmişdir və bu xidmət mərkəzi əhalinin istifadəsinə verilmişdir. Bu ərzaq mağazasında ailə təsərrüfatından olan məhsullar satışa çıxarılıb, onunla bərabər yerli məhsullarımız da bu ərzaq mağazasında satışa çıxarılır. Kənddə təsərrüfat subyektlərinin fəaliyyətinin dəstəklənməsi ailə təsərrüfatlarının kiçik və orta sahibkarlıq üçün münbit şəraitə zəmin yaradır. Elə bunun nəticəsidir ki, bu kəndlərdə də arıçılıq inkişaf edib. İstehsal edilən bal, cəviz, bar verən digər meyvə ağaclarının mövcudluğu isə Naxçıvan məhsullarının şöhrətini daha da artırır. Öz məhsullarımızla, öz əməyimizlə, öz təsərrüfatımızla dolanırıq. Öz məhsulumuzu bazara çıxardırıq, bazarda satırıq, ailə təsərrüfatımızı dolandırırıq. Bu çaşır turşusudur, cəviz mürəbbəsidir, ərikdir, çöl kəvəridir, turşudur. Onlarla təsərrüfatı yaşadırıq. Dolanışımızın bir hissəsi də arıçılıqla bağlıdır. Arını saxlayırıq, köçəri arıçılıqdır, biz onu tətbiq edirik. Deməli, yaz dövrü arını arana, yay dövrü isə dağa gətiririk. Yəni, bu daha effektlidir, daha məhsuldarlıq daha yüksək olur. İstehsal olunan bağlı biz həftənin 6-cı bazar günlərində, deməli, şəhərdə təşkil olunan yarmarkalarda satışa çıxardırıq, öz ehtiyacımızı ödəmək üçün. Eyni zamanda bu həftənin şənbə bazar günləri, 2 gün bal festivalı təşkil olunacaq, həmin festivalda
mən eyni zamanda kənd sakinləri həmin festivallarda iştirak edəcək. İstehsal elədiyimiz məhsulları satışa çıxardacaq. Bu cəmaat mal heyvan, arıçılıq, məsələn meyvəçilikdir, cəviz var, tonla, yəni 5 tonla, 6 tonla meyvə var. Heyva var, armut var, badam var. Sonra çay tikanı meyvəsi var. Hər iki kənddə rahat yol, sürətli internet, kommunal təminatlar yaradılıb. Bütün bunlar təbii ki, ölkəmizin malik olduğu ən mühüm nailiyyətin siyasi sabitliyin, əminamanlığın, eyni zamanda iqtisadi və sosial dayanıqlığın nəticəsidir. Buzqovlular da yaradılan şəraitdən istifadə edərək evlərini təmir edir, gənc ailələr geri qayıdaraq yeni evlər tikirlər. Naxçıvan şəhərində yaşayırdım. Kənddə bu il abadlıq quruculuq işləri getdiyinə görə geri döndüm. Burada ev tikdim, hal-hazırda məktəbdə işlə təmin olunmuşam. Hər bir sərhəd kəndində olduğu kimi yuxarı və aşağı Buzqov kəndlərində də həyata keçirilən geniş miqyaslı quruculuq tədbirləri dosta sevinç, düşmənin qəlbinə isə qorxu salır. Hazırki inkişaf səviyyəsindən geriyə baxdıqda tam əmin oluruq ki, artıq 90-cı illər geridə qalıb və burada Azərbaycan əsgəri böyük peşəkarlıqla keşik çəkir. Buna əmin olan insanlar da həm firavan yaşayır, həm öz torpağında rahat işləyir, həm də gələn qonaq qaranı yaxşı qarşılayırlar. Etibarlı müdafiə olunan kənd düşmən qarşısında mərd dayanıb. Kənddə insanların rifahı yüksəlir, yaşayış evləri tikilir, şəxsi avtomobillərin sayı artır və fərdi təsərrüfat inkişaf eləyir. Bütün bunlar ölkəmizdəki inkişafın və tərəqqinin bəhrələridir. Rəmzi İbrahimov, Rahib Bağırov, Xəbərlər.